Salam hörmətli izləyicilərimiz. Bu günləri sizə çox mərtəbəli bina Yeni Novostroykada əla təmirsiz olan, əla təmirli yox, əla təmirsiz olan Padmayak mənzil təqdim eləməyə gəlmişik. Deməli, hörmətli izləyicilərimiz, sizə proyekti başa salacağam. Ümumi sahəsi 50 kvadratdır. Binanın 4 bloku var, 2 bloku kupçalıdır. 2 C və D bloku təzə tikildiyinə görə hələ ki bura sənəd müqavilə ilə satılır. Və əgər istəsəz pulunuz çatması qiymət 54 mindir. 8 min remonta saxlayıb, yəni ki, sonra şirkətə onu yavaş-yavaş da verə bilərsiniz. Deməli, giriş qapısını gördünüz. Giriş qapısından solda belə bir hamam otağı yerləşir və belə düz getsək, bu bizim yataq otağımızdır. Yataq otağından balkona keçid var. Çox gözəl bir mərtəbədə, orta mərtəbədə yerləşir və düz Bakı-Sumqayıt yolunun qırağındadır. Burada isə qonaq otağı, studiya, mətbəxdir. İstəsəz mətbəxi burada sala bilərsiniz, pəncərə tərəfə də, istəsəz də şaxta tərəfində də saxlaya bilərsiniz. Deməli, 50 kvadrat, Padmayak 54 min manat, orta mərtəbə. Əgər 54 min çatmırsa, minus 8 mini, 8 mini də şirkətə ödəyə bilərsiniz. Gəlin baxın. Yaxşı təklifdir. Evin itkisi yoxdur, baxıram proyekt baxımından. Çox gözəl, qəşəng bir proyektli mənzildir. Qəşəng bir mənzil çıxartmaq olar. Alana və satana Allah xeyir versin inşallah. Sağ olun.